Hadisə ilə bağlı Azərqaz İstehsalat Birliyi açıqlama verib, bildirilib ki, bu partlayışın birliklə hər hansı bir əlaqəsi yoxdur. Belə ki, rayonun Xatınlı kəndinin yaxınlığında yol genişləndirilməsi işləri aparılır. Bu işlə məşğul olan padratçı təşkilat dünən axşam saatlarında mövcud qaz xəttini yenisi ilə əvəzləyib. Azərqaz İctimai Birliyinin Şəmkir Regional Qaz İstismarı İdarəsinə təhvil verib. Lakin qoşmadan sonra qaz axını yaxşı baş tutmayıb, yerli sakinlər qazın zəifliyindən şikayətləniblər. Ona görə də podratçı təşkilatdan qaz xəttinin dəyişdirilmiş hissəsinin yenidən yoxlanılaraq gələn həftə təhvil verilməsi tələb olunub. Bundan sonra isə bugün saat 9 radələrində qaz təchizatı dayandırılıb. Podratçı təşkilat isə elə bugün saat 16 radələrində Azərqazın Şəmkir Regional Qaz İstismarı İdarəsinə hər hansı məlumat vermədən qoşma aparılan hissəsində öz başına hansısa işləri icra edib. Ona görə də səhlənkarlıq ucbatından partlayış qeydə alınıb.